Günlər öncə müəmmalı şəkildə yoxa çıxdı. Gələndə vurub maşın, ya uğurluyublar, yoxdur. Ehtiram bütün hadisələri görən ehtiramdır. Dedimək, sahibin neçədir? Sarı. Sarı adlı oğlan var, o gəlib. Sahəmizə dönəndə dam maşın vardı kanalın qırağında. Sərdar. Sarıdan sonra Sərdar var, o gəlib. Mən evə gedəndə bu mal gətirirəm. Əli. Əli elə o tarif, elə bir Rasim düşsə Rasimi görə bilər. Dedi ki, Əli, o məni suya atmışdı. Əlini qorxuduplar. Kim nəyi gizlədir? Yerin deşiyində də olsa mən səni çıxaracam, amma sən özün çıx. 11 yaşlı Rasim öldürülüb. Gördü ki, kanalın qırağında əl izləri var. Yoxsa mütləq orada bir əl var. Bugün səni axtarıram da.